Herhalde bir mikrofon. He dostlar, başladık. Ses güylü ve eyni zamanda ağa ağ, karaya kara slogan altında 65 ayda evlerinizin konağıyıq. Hoş geldiniz, sefa getirdiniz. Danışan anlar ne bir deyiv. İdmandasız kalma sloganı çerçevesinde İdmandayı ilk defa təşrif buyuran iki değerli şəxsi təqdim edəcəm. Həftənin bazar ertəsi biz vətənpərvərlik mövzusunda danışdıq. Könüllü döyüşçü və döyüşçü komandasının üzvləri buradaydı. Dünənə gəldikdə isə Vüqar Nadirov oğlu Ərşad Nadirovla qonağımız olduğu halda sabah isə Cavid İmamverdiyev futbolçu dostumuz İdmandaya gəlir. Həftənin 5-ci isə Nişat Rəhimov və İlkin miskərli idmandamın qonağıdır. 27 apreldən etibarən evlərinizə bir-birinə dəyərli şəxsləri getirməkdə davam edirik. İdmanda Instagram səhifəsindən görüb yaza bilərsiniz. İdmanda 104 FM YouTube kanalımız var. Kanalımıza abunə olub bütün verilişləri oradan izləyə bilərsiniz. Bugünkü proqramı qaçıranlar da İdmanda 104 FM YouTube kanalına abunə olub verilişlərimizi izləyə bilərlər. Online olaraq 3W.SFM.az-dan da bizi dinləyə bilərsiniz. Ölkənizdən və bizdən asılı olmayaraq. Qonaqları məmnuniyyətlə təqdim edəcəm, giriş söhbətləri eləyəcəyik, amma çox futbolun daxilinə varmayacağım. Çünki 20:10-da bugün azan zamanıdır, azanı dinləyəcəyik iftar zamanında. Alim Qasımovun təqdimatında sizə azanı təqdim edəcəm 20:10-da. Ondan sonra isə biz geniş şəkildə həm söhbətlərimizi, həm də rubrikalarımızı təqdim edəcəyik. Cavid Hüseynova bugün maraqlı bir sınaq gözləyir FM 104 dalğasında. Qonaqlarımızı təqdim edirəm. Azərbaycan futbolunun futbolunda çox yaxşı tanış olan Sima ilk dəfədir idmanda proqramına təşrif buyurub. Həqiqətən də söyləyirəm, bəzi şəxslər söyləyirdi ki, bu şəxs bir balaca özündən razıdır. Proqramlardan qaçandır və s. və l. Amma inanın səmimiyyətimə, nə Nicat Şəhzadə ilə Efrə qoşulanda, nə də bura təşrif buyuranda təkəbbürü bu insanda görmədim. Deməli, danışanlar bəzi hallarda boş danışırlar. Cavid Hüseynov buradadır. Xoş gəlib. Necəsiz? Xoş gördük. Xoş gördük. Mən də sizi salamlayıram. Eyni zamanda dinləyicilərimi salamlayıram. Ümid edək ki, bu gün maraqlı veriliş olacaq. Cavid Hüseynov ulduzlu xəstəliklə tutulanlardan deyil. Mən buna əmin oldum. Xeyr, əsla. Və niyə elə deyirlər, qardaş? Ola bilər, bəlkə Raxtan görünüş elə göstərir. Amma vallahi elə deyil. Həqiqətən deyirəm elə deyil. Mirabdulla Abbasovla aramızda dağlar qədər fərq var. Mirabdulla Abbasova yığanda elə bildim ki, Ronaldo'ya yığıram. Vallahi billahi, Ronaldo o zaman neynəsin? Mehman Süleymanov buradadır. Sport 24 saytının əməkdaşı. O da ilk dəfədir proqramımıza təşrif buyurur. Xoş gəlib, səfa gətirib. Eyni zamanda Cavid Hüseynovun yaxın dostudur. Dostları bugün qovuşdurmuşam. Xoş gəlmisiniz. Xoş gördük. Həqiqətən ilk dəfə də verişdəyəm. Mənə bir çox televiziyalara, radioda yolum düşüb, amma məhsin məkanı ilk dəfə təşrif buyurmuşam. Halbuki verişimiz indi bildim ki, 6 ildir yayınlanır. Bəli. Deməli, günah bizdədir. Təşəkkürlər. Neçə vaxtı görüşmürdünüz, yoxsa tez-tez görüşürsünüz Cavidlə? Axırda bir nə vaxt görüşmüsünüz? Biz çoxdan da görüşmürük, amma Cavid, mən istərdim ki, əgər imkan varsa bu verişimizdə bir neçə dəqiqə olub vaxtı ayırasız. Çünki biz Martın 22-sindən aprelin harca ortasına kimi Cavid Hüseynovdan Cavid Hüseynov hər gün Mehman Süleymanovun zəngini gözləyirdi, belə demək mümkünsə. Niyə? Çünki bizim bir yarışmamız var idi, bilik yarışmamız Sport 24 saytında. Hesab elədi ki, boşluğu necə doldurmaq olar, bir rəng qatmaq lazımdır. 8 Premier Liqa klubunun hər klubunun bir futbolçusu bizim yarışmada, bilik yarışmasında Azərbaycan futbolu tarixi ilə bağlı, daha sonra müstəqil dönəminə bağlı yarışmada olduq və biləsiniz ki, bu verişin iştirakçısı həmin özündən razı dediyiniz, amma əslində mən 19 ildir bu idman sahəsi mətbuatındayım. Onun böyük hissəsini Cavidi tanıyıram. Həmin özündən razı olmayan, amma bildiyi, hətta məni cürlədib şey şaşırdan Cavid üçün həmin yarışmanın qalib oldu. Yəni siz çempion öz böyüsünüz bu dəqiqə. Çempion, çempion. Ay çempion, təbriklər. İdmançı savadsız olursa, onunla dialoq aparmaq çox çətindir. İdmançı savadlı olursa, mən hətta o dəfə mehmana da dedim. Dedim, bir dəfə Rafiq Hüseynovu da proqrama dəvət elə. Qardaş da çox savadlıdır. Cavid Hüseynov, futbolçu savadlı olmalıdır. Ümumiyyətcə düşünürəm ki, hər bir insan savadlı olmalıdır. Yəni, i̇dmanda, illahda. İdmançılar, əlbəttə. Sadəcə olur ki, biz idmanla biraz uyğun gəlməyə bilir. Dərsləri buraxırsa məktəb vaxtlarında. Amma bundan sonra yəni istər-istəməz bu savadı yenidən toplamaq üçün vaxtın olur deyir.
böyle bir mesal var da, çok gezen çok bilen, yani çok okuyan. Hı-hı. Yani görüp götürmek de yani bu taraftan da yani savadı izlediğim özüyle kazandırabilirsen. O zaman iki aydan çok olardı da Cavidi görmürdü. Yoksa necə mehman onu bir dənə dəqiqləşdirək? Bəli, yalandan nə deyim? Çünki mən sonuncu dəfə görəndə Cavidi Zirənin maçı idi. Bəlkə də Zirədə olmuşdu. Ha. Amma nəyə görə ki, qiyabı görürdüm. Cavid Hüseynov cəzalı idi. Hələ də cəzası səhvləməsə bitmək üzrədir də, yanılmıramsa. Bir oyundan sonra bitəcək. Bir oyunu qalıb. Bəli. Əgər ki duzlu məzəli danışırıqsa, məni gördü və zarafatla neçə yerdə tanıyır aprelimizə dedi: "Mehman, sənə müsahibə verməyəcəm, zəng eləmə." Zirə stadionunda pilləkəndən aşağı düşürdü. Və sonra elə oldu ki, həmin yarışmamızın adı Sport 24 Az və Futbol 24 Az saytlarında gedən Azərbaycan futbolu tarixi ilə baş-başanın qalibidir. Bu gün həmin baş-başa da sizin dəvət etdiyiniz və xoş təsadüfdür yəqin sizin üçün. Qovuşdurma verilişlərinə oxşadı, Allah sizi qovuşdurmağım. Cavid, cəzandan danışaq. Yəni neçə oyun cəza vermişlər sənə? Səhv eləmirəmsə 4 oyun. Yəni bunu haqlı qiymətləndirirsən, yoxsa çox oldu, şişirmə bir cəzə oldu 4 oyun, daha çox idi 4 oyun? Əslində elə ola bilərdi ki, yəni daha az olsun. Yox, həmin hadisə baş verməyə bilərdi. Sadəcə olaraq qarşısını alamadılar. Qarşısını alamadılar hakimlərimiz. Azərbaycan hakimləri nə qədər ədalətlidir, bizə var lazım deyə yox, bunu birazdan qurdalayacağam və çox maraqlı həm söhbətdir Cavid Hüseynov. Və inanın ki, dalğanı dəyişsə çox şey itirəcəksiniz. Bir var qonağı danışdırmaq, bəzən deyirlər də, filan kəs danışan deyil. Amma mən düşünürəm ki, aparıcıdan çox şey asılıdır. Və əgər aparıcı qonağı danışdıra biləcəksə, istəyini də ala biləcək. Çünki illahdakı qarşısındakı insan 3 cümləni arxa-arxaya qura bilirsə, bu çox gözəl bir şeydir. Bugün Azərbaycan idmançıları özəlliklə niyə 3 cümləni daha çox faiz etibarilə qura bilmir ardarda? Azana kimi vaxtımız var. O yüzden daha da giriş söhbətlərə futboldan birazdan eləyəcəm. Mehman, niyə bugün Azərbaycan idmançılarının 50%-i, bəlkə də daha artığı, bəlkə də daha azı 3 cümləni arxa-arxaya qura bilmir? Onlar idmana daha çox önəm verdiklərinə görə bu belədir, yoxsa necə düşünürsünüz? Valla təhsil hər bir zaman lazımdır, Qaras. Mən yenə deyirəm, Cavid Hüseynov dəfələrlə mənim müsahibim olub, hələ mən Futbol Plus qəzetində işlədiyim dövrdə tam səmimi deyirəm. Cavid Hüseynov top 5 olsa müsahiblərim içində, o 5-likdə var. Niyə görə? Cavidddə o qədər belə deyə də şablondan uzaq sözlər olur ki, inandırım sizə ki, mən başlıqda bir tərəddüd tapıram ki, mənim harca 3 dənə başlığa seçimim var. Görün hansını qoyum. Bunu qoysam axı bu da qalar. Təsəvvürsüz o dərəcədə. Amma elə futbolçular var ki, bu futboldur, hər şey ola bilər deməklə müsahibi, yəni jurnalist fikirləşdirir ki, neyni? Bu aydın məsələdə bu voleyboldur, orada da hər şey ola bilər də. Yəni hər bir idman növündə hər şey ola bilər də. Həyatda da hər şey ola bilər də. Belə baxanda düzdürmü? Yəni mən sonradan bu yarışmadan öncə Arif Əsədovdan söz salaraq sən biləsiniz ki, Arif Əsədov millimizin məşqçisi Cavid Hüseynovun həm 19 yığmasında baş məşqçi olub, hansında ki erməniləri səhvləmsə zəfər olub, tarixi zəfər olub, bilməyənlər üçün deyək, Kər qələbə olub Kipirdə və Neftçidə də çempion olanda baş məşqçi olub. İç baş məşqçi. O çox maraqlı faktlar dedi ki, Cavid Hüseynov əslində məktəbdə özü də yəqin söz alacaq, orta məktəbdə oxuyan uşaq olur. Oxuyan uşaq olur və bunu futbola da qoymaq istəyirlər. Onun əmsinlə yaxın tanışlığı olur və əmsi də həqiqi mənada bilirsiniz ki, Cavid Hüseynov yəni bilmənlər üçün deyək ki, yəni şəhid oğludur. Allah rəhmət eləsin. Şakir dayıya. Yəni o əmsi belə deyək ona həyan olub və o anlarda Cavid Arif Əsədov deyir ki, həqiqətən çox yaxşı 4-5 dən oxuyan bir uşaq olub. Yəni orta məktəb savadı çox vacibdir. Və sonradan da öz üzərində işləyib. İndi bilmirəm nə dərəcədə bu kitab oxuyur, oxumur. Çünki razılaşın ki, mütaliə də vacibdir. Yəni insanın o dilini formalaşdırır. Razıyam. Bir dəqiqə qalıb azana. Amma bu məsələni bir dənə dəqiqləşdirim. Finalda Ruslan Abuşova qalib gəldi. Bəli, finalda. Ona da deyim ki, bir dəqiqədən maksimum çalışdım. Çalışdım. Final olmadı. 3 super final oldu və 3-cü super finalda, fikir verin, 3-cü super finalda biz getdik o şeyə ki, futbolu bilənlər bilirlər. Kim vurmursa o biri vuran qalib gəlir. O anda 4-cü sualda Cavid üstələdi. O bildi ki, Azərbaycan Milli Çempionatı ən məhsuldar hissəsi 6-6 olub. Turan Biləş oyunu. Deməli, savadlı həm söhbət futbolçu qonağımızdır mehmanla bərabər. Cavid, maraqlı bir proqram gözləyir səni efirin gedişatında. Düşünürəm ki, deyəcəksən ki, proqram xoş oldu və bu proqramda bir də olmaq istəyəcəksən. Mən buna inanıram. Çünki maraqlı söhbətsən və sənə əməli başlı maraqlı sınaq gözləyir bugün. Dostlar, Azana gedirik. Alim Qasımovun təqdimatında Azanı dinləyək, sonra burada olacağıq.
dalganı değişmeyin, getiyen değişmeyin dalganı. Çok maraqlı proqram sizi gözləyir. Maraqlı suallar da hazırlamış Şamşabit Hüseynova. Azanı dinləyirik, daha sonra buradayıq. FM 104-dəsiz. Evdə qal, idmandasız qalma. Allahu ekber, Allahu ekber. Yatırıram, yatırıram. Yok, ben yok. Yok valla yok yok. Allah köməyin olsun. Yok, çok sağ ol. Ağzım sulanır efirdə daha yiyəndə. Yeyir bu şeylər. Takipçilerine canlı bir bekle. Daha fazla takipçiye orada videona katılmasını var, söylüyoruz. Kömeylesin. Enur! Cavide kömeyle namaz kılsın da yeri göster. Ama kimde ben mehmanla söhbet ediyorum bir türde. Amin deme bizden düşür aziz dostlar. FM 104'te siz idmanda programını dinleyirsiniz. Bugün Cavid Hüseynov ve Mehman Süleymanov konağımızdır. Sport 24 az saytının emektaşı ve futbolcu dostumuz. Redaktor. Sabahları Cavid İmanverdiyev konağımız olacak futbolcu dostumuz. Ve Cavid İmanverdiyev de münasibetle necədir Mehman? Yoksa... İnandırım sizi ki, məni tanıyanlar tanıyırlar da yani. Belki de Azerbaycan. Almışsan ondan müsahibə? Müsahibə mən çoxundan almışım. Yenə deyirəm 19 ildə çox adamlar keçib. Bir çox Premier Liqa baş məşqçiləri var. Premier Liqa baş məşqçiləri. Onlar futbol oynadığı dövrdə mən jurnalistikdə olmuşam. Bir anı təsəvvür edirsiniz. Yani, Cavid o zaman maraqlı həm söhbəti, yəni ora daxil olmaq istəyirəm. İmam Vəziyev. İmam Vəziyev məzəli, yəni yaxşı belə zarafatları da. O da çox səmimidir. Ha, heç təkəbbürlü insan deyil. İnsandır və o deyir, Əhmədləri yığdım ki, məsələni bir dəfəli həll edəcəyiz. Deyəsən, bu həftə sizdə Cavid tərəfdəsidir. Mən təxminə görə başlayıram. Yanılmamısınız, yəni maraqlı həm söhbətdir, istedadlı da futbolçudur. Hə, dostlar, sabah Cavid İmanverdiyev qonağımızdır. Həftənin cümə günü isə bayrama doğru gedərkən daha maraqlı, daha əyləncəli bir idmandan kənar şəxsləri dəvət eləmişik. Təbii ki, hər biri əzizdir, hər biri dəyərlidir, hər biri maraqlıdır. Amma idmandan kənar düşündük ki, şəxsləri dəvət eləyirsə, maraqlı insanları dəvət eləyək. Söhbət İlkin Miskərli və Nicad Rəhimov. Tanıyırsınız onları? Çox sevirəm. İnanırsınız, indidən deyə bilərəm ki, 3 yaşda oğlum var. Allah saxlasın, salamlayıram. Fuad buğlama deməkdən, yəni mən artıq YouTube-da hər gün buğlamanın müxtəlif seyirlərinə baxır, özdə o səslə də deyir. Qədir, yeni-yeni dil açır. Yəni çox birinci personaj şansındakı Nərbala ilə Qədir var. Aha. O personajı çox sevirəm. Özüm də çox sevirəm. Daha çox Hamlet, o hamı obrazı. O sevirəm, bir də Qədiri sevirəm. Yəni bu ikisi xüsusilə sevirəm. Həftənin cümə günü gəlirlər onlar da qonağımızdır. Futbol şəxsi tanışlığım olmasa belə hesab edirəm ki, qalar etdi insanlardır və indiki məqamda razılaş ki, güldürmək çətin məsələ. Razıyam. O mənada mənə gəlir ki, onlar ayrıldılar. Düzdür, futboldan deyəcəksiniz, keçdim şov biznesi. Yox, estağfurullah. Yəni, çalışıram ki, biraz maraqlı olsun. Mən özüm Bozbaş Piksiyası baxan idim, orada müəyyən ayrılmalı oldu, mən onların daxil işlərinə qarışmıram. Amma hesab edirəm ki, bu buğulama layihəsi artıq ikinci sezon yanılmıramsa, çox yaxşı layihədir, tutuzdurdu söz məsələn aslında. Futbolla bağlı birazdan söhbətləri eləyəcəm. Cavid də bizə qoşulduqdan sonra daha da söhbəti daxilinə varacağım. Çünki ürəyimdə çoxdur suallar verməyə. Amma gəlin nəzərə alaq ki, mayın 31-də Azərbaycanda 31-nə kimi karantin günüdür. Baxmayaraq ki, 18 maydan itibarən bəzi yumuşalmalar da oldu. Amma koronavirus
Bir jurnalist olarak size hem işinize hem özünüze hansı psikoloji təsirləri göstərir karantin günlərində? Neyiniz? Bəzən bəzi bilmədiyiniz dəyərlərin önəminə karantin günlərində koronavirus bizə dərk etdi bəzi dəyərli şəxsləri və dəyərli işləri. Belə deyərdim bəzi izləyicilərimizə. Mən bəlkə də duyğusal məqamlara toxunacağam, amma mən bir daha bu çay mənə çox düşünmək üçün vaxt verdi və gördüm ki, biz həqiqi mənada hər şeyin qədrini bilməliyik. Bəzən bizə falan kəslə görüşmək, falan yerə getmək, bezdirici, can sıxıcı olub, adiləşib deyim, nə deyim deyim. Amma inanırsınız, onlar üçün burnumuzun ucu göynür. Bir çoxları Azərbaycan çempionatına yuxarıdan aşağı başırdı ki, bizim çempionatımız yoxdur, səviyyə yoxdur, azarkeş gəlmir. Bu kimi çoxlu müzakirələr vardır. İndi Facebook, sosial şəbəkələrdə həmin adi, məsələn, iddiası olmayan tutaq ki, Ortabab iki komandanın oyununa kaş olaydı, mən böyük məmnuniyyətlə gələrdim sədaları var. Yəni, bu, mən hesab biləm ki, bu həyatın bu anında bu bizə bir daha düşünməyə vədir elədi ki, biz hər birimiz, hər bir olan varlıqla, hər bir olan mənəvi, maddi istəyirsəmək, buna şükür etməliyik və nə baxsa, inşallah yaxın zamanda biz normal həyatımıza qayıdandan sonra bir azca keçmişə böyülənib və bu sınağı göz önümüzə gətirməliyik və bilməliyik ki, hər şeyin qədrini bilməliyik. Məncə, bir çox şeyləri bizə öyrətdi. Karantin günlərində nə edirdiniz? Karantin günləri əlbəttə istər-istəməz o saytın oxunmasına təsirdi, amma iki layihəmiz oldu maraqlı. Birini dediyim kimi, buna baş-başa. İkincisini də demək istəyirəm, əgər ona da izin versəydiniz. İdman televiziyasında altı bazar baxanlar, baxırlar, baxmırlar. Ulduzların yarışı deyilən bir yarış var. Bəli, o da bizim layihədir. Bizim saytın Sport 24 və Futbol 24 ad saytlarının İdman TV-nin rayəsi. Orada isə 8 yeni 8 iştirakçıdır. Orada da format 14 turdan ibarətdir. Sadəcə orada belə deyə Cavid Gilin üst nəslidir də belə deyə. Onların çoxu da baş məşqçidir. Onların arasında Mahmud Qurbanov var, Arif Əsədə var, Şahin Diniyev var. Onların içində Aslan Kərimov var, Həsənzadə var. Bəli, həmin yarışmada da biz orada biraz tematikanı dəyişmişik. Millinin oyunçuları olduğuna görə anar biz orada milli ilə bağlı suallar veririk və şəxsi duellər də var. Orada hər birinin karyerasına bağlı tutaq ki, Diniyev dueldə Arif Əzadovdadırsa, Diniyevlə bağlı suala Arif Əzadov cavab verir. İlkin baba burada olub və mən onu da salamlayıram. Deməli, layihələr işləmişsiniz və boş o qədər də çox qalmamışsınız. Cavid Hüseynov, biz istəyərdim söhbətlərin daha da daxilinə varaq. Futbol söhbətləri ki, hiç dalmamışdan öncə karantin günlərində nə edirdiniz və psixoloji təhsilləri hansı bir şəkildədir? Biz bayaq söhbət elədiyik mehmanla ki, bəzi nələrinsə dəyərini anlamırdıq, amma bunu sonradan anlamağa bu karantin bizə öyrətdi. Nə edirdiniz karantin günlərində və koronavirus hansı psixoloji təhsilləri göstərirsə, buyurun. Yəni, həqiqətən psixoloji durumlara düşdük. Təhsillər də çox böyük oldu, düşünürəm ki, yəni biz biraz elə mentalitet bizdə elədi ki, evə öyrəşməmişik. Evə öyrəşmədiyimiz üçün də biraz evdə çox qalanda istər-istəməz azı-balaz uşaqlarla da, yəni uşaqlarımızla da az qalan yan belə deyində. Söz söhbət olur, dalaşa gətirir, çıxardır. Ümumiyyətcə, maraqlanırsan, görürsən ki, bu çox ailələrdə belədir, həqiqətən də. Yəni, çalışırıq ki, necə deyim, düzdür, karantin vaxtında biraz çölə çıxa bilmədik, amma heç olmasa həyətə düşürdük, hava alırdıq, yəni başımızı nə ilə qatmağa çalışırdıq. Hə, gəlirik futbola, Cavid Hüseynov. Ax bu futbol, ax bu futbol. Bizim futbolumuz. Birazdan rubrikaları keçid alacağım. İlk rubrikamıza start verəcəyik. Amma hal-hazırda bunu burada olan çox futbolçulara vermişəm sualı. Sizə də verməməkdən qaçmaq istəmirəm. Azərbaycan çempionatı 8 komandalıdır. Əyalət təmsilçisi yoxdur. Bəzən mən deyirəm də, Bakı çempionatına oxşuyur sanki bizim çempionat. Nə qədər maraqlıdır bu çempionatda, bu çempionatın bir üzvü olub futbol oynamaq və 8 komandalı çempionat sizə hansı mənfi və müsbətləri təsir edir oyunumuza və gedişata? Sözün düzün, əgər demək lazımdırsa, əvvəlki illərə baxanda, yəni o Toğuzun, Gəncənin baxanda, yəni o qədər də maraqlı deyil. Çünki əvvəllər bilirsiniz, 12 komandada olub, 14 komandada olub. Yəni elə əyalətə də gedəndə, məsəl üçün, azca özü Lənkərinə üst tutanda, yəni həyəcan üst səviyyədə olurdu. Tozun özünə, Gəncənin özünə gedəndə. 20 minlə çox azarkeş olurdu. Əlbəttə, yəni azarkeş hiss edirdin, yəni oyun atmosferinə tez daxil olurdun. Amma indi təəssüflər olsun ki, yəni çox da elə deyil.
Cavit Hüseyinov, bugün Azərbaycan çempionatının səviyyəsinin aşağı olmalıdır mı? Ki bugün, məsəl üçün, o dəfə biz Əfranla bunu da söhbət elədik ki, birinci Türkiyə çempionatının birinci divizyonunda iştirak edən komandalar daha çox skautlar gəlir. Nəinki Azərbaycan çempionatının oyunlarını izləməyə daha çox skautlar gəlir. Burada menecer problemidir, yoxsa Azərbaycan futbolunun səviyyəsinin aşağı olmasıdır? Ümumiyyətlə düşünürəm ki, mən bunu hər yerdə deyirəm. Futbolçuların o dərəcədə də yəni, səviyyə fərqi yoxdur. Yəni, o düzdür, var indi. Bəlkə də belə danışandan sonra mən biraz topa tutarlar. Topa tutarlar ki, yəni, bizim futbolsa futbol oynaya bilmirlər, nəvələrində işləmirlər. Yəni, çoxdur belə fikirli azərkeşlərimiz. Sadəcə olaraq deyim, məsələn, milli komanda heyətində də oynayanda, klublarımızda da oynayanda, Avroliqadan söhbət gedir, Çempionlar Liqasından söhbət gedir. Yəni, baxırsan ki, yox, sən onlardan o qədər də zəif deyilsən, amma nədənsə arxamızda Azərbaycan yazıldığımız üçün bizə dünyanın heç bir yerində yer yoxdur. Yəni, bu mənim şəxsi fikrimdir. Yəni, bunu mən real olaraq, yəni, şəxsi öz fikrim deyirəm. Yəni, hər zaman da demişəm ki, yəni, bizim sadəcə olaraq Azərbaycanlı olduğumuz üçün yəni, nədənsə bizə heç yanında yer yoxdur. O zaman bugün stadiona azərkeşlər gəlmirsə, futbolu... Bəzi saytlar yazır ki, bu mehmana da yaxşı olar, məsələn, daha tanış olar. Bir saytda xəbər oxudum ki, Azərbaycan çempionatına 80 min azərkeş. Ayla, dün bu qardaş, Azərbaycan çempionatı hansı oyunda 80 min azərkeş? Baxıram ki, ümumi statistikadan söhbət gedir. O zaman Cavid Hüseynov, bugün azərkeşləri stadiona cəlb etmək üçün? Nə eləmək lazımdır, düzü? Aha. Çempionatının səviyyəsini qaldıraq, komanda sayını artıraq. Komandanın sayını artırmaq lazımdır və iş adamlarını dəvət eləmək lazımdır. Yəni, sponsorlar gücdə olmalıdır ki, yəni, Qarabağ neçə ildir arxa-arxaya çempion olur? 6. Yəni, bəlkə də çox adam bezincə. Yəni, ona görə. Rəqabət yoxdur. Rəqabət yoxdur. Yəni, çempionat əvvəlcədən Qarabağ hamı ilk sıraya qoyur. Məsəl üçün, Neftçi də ikinci sıraya qoyurlar. Yəni, hələ öz düşüncəsində tablitsanı canlandırır. Yəni, şəkilini çəkir. Belə olan halda da, yəni, biz maraq çox azdır. Nəzərə alaq ki, Neftçi Azərbaycan Avroliqada ilk dəfə qrupda təmsil edən komanda olub. Böyük Ağaçev rəhmətliyin vaxtında da komanda öz performansını göstərirdi. Yaxşı, Neftçi Azərkeşləri də baxmayaraq ki, siz hal-hazırda Neftçidə top qovmasınızdır. Yenə sizdən bu fikirləri bir Azərbaycan futbolunun önəmli bir siması olaraq eşitmək istəyirlər. 2 il yarım oynamışsınız. Oynamışsınız. Hal-hazırda amma Neftçidə olmadı buza görə. Bu sualdan ola bilərsə verməyim düzgün olmaz, amma inanıram ki, Azərbaycan futbolunda olan bir şəxs olaraq bu sualı sizin çox görənlər var. Neftçinin əvvəlki Neftçi olmamağının səbəbi nədir? Məsəl üçün, bunu niyə gətirib çıxardıram bu məsələ? Aqil Abbas millət vəkili söylədi ki, Neftçi mən flagman saymıram. Yəni, bugün Neftçi doğrudan da mı flagman səviyyəsində oynamır və yaxud da flagmanlığa artıq o qatar gedib köhnədə geridə qalıb? Nə baş verir Neftçidə sizcə? Yenə deyirəm, yaxşı transferlər. Transferlər. Onu da yaxşı. Yaxşı transferdə yaxşı çempionata gəlir, yoxsa? Yaxşı transfer, əlbəttə. Yəni, bir maddiyyatı düzəltmək lazımdır. Yəni, sponsorlar, yenə deyirəm, idman elə bir sahədir ki, yəni orada istər-istəməz başlıca rolun maddiyyat necə tutur. O zaman heç bizim çempionatın var da lazım deyil. Video assistant referi. Mənə hələ ehtiyac yoxdur. Hələ ehtiyac yoxdur. Yaxşı, var lazım deyilsə bizim hakimlərimiz istənilən performansdadır mı? Bilirsiniz nəyə görə deyirəm lazım deyil, həqiqətən futbol artıq marağı ölür. Şəhərdən bəlkə futbol sən yerinə robotlar oynadır, elə düşünürəm. Çünki bir hakim də deyir, bir söz var ki, hakim də insandır, o da səhv edə bilər. Bəzən elə düşünürsən ki, şübhələnirsən ki, bilərəkdən səhv elədi, bilərəkdən göz yumdu, nəsə şübhə yaranır. Yəni elə anlar olur, amma belə var sistemin mən əleyhinəyim. Amma bəlkə var sistemi olsaydı, 8-4 oyunluq cəzə verməyəcəkdilər. Bunun elə marağı bundadır. Hə, tamam. Qoy verilsin. Mən düşünürəm ki, mən səhv fikrim imkanı olsa. Mən istəyirəm ki, bəlkə də həyatda ədalətli olmağa daha çox çalışıram. Yəni, harsa ədaləti qorumaq baxımından gələcəkdə, yaxın gələcəkdə lazımdır. Çünki bir anlaq təsəvvürlə, bayaq sponsorlardan söz sorulur. Sponsorları futbola cəlb eləmək lazımdır. Sponsor əziyyət çəkir və ola bilər ki, bir dənə xırda görünən, bir anlıq səhv
bütün komandanın mövsüm boyu 10 ay bunlar necə əziyyət çəkirlər. Yeməş yedirlər, təlim məşq toplanışına gedirlər, qışda adətən Antalya, yayda daha çox Avstriya, İsveçrə kimin imkanı varsa, olmayanlar da Türkiyənin sərin bir bölgələrinə gedirlər. Yəni, bu boyda xərc qoyulur və ani bir səhvlə hər şey ola bilər və varda sonra baxırsan ki, həqiqətən burada hakim səhv edib. Yəni, bu mənada mən hesab edirəm ki, sığortalanmaq mənasında ədəb, düzdür, bəli, ritmə təsir edir, oyunun dinamikasını öldürür, ayda məsələdir. Amma mənim üçün əgər futbol, idman ədaləti sevirsə, ədalətin başında mən hesab edirəm ki, hansı bir adam da var olmalıdır. Endor! Koş Endor! Hə, dostlar, F24-dəsiz. Mən ilk rubrikamıza keçid almamışdan öncə Cavidə belə bir sual vermək istəyirəm. Necə? Buyurun. Hə, ilk sual, sualım ondan ibarət ki, yaxşı, qoşaq zəhmət olmasa. Koronavirus aləmi qatıb bir-birinə. İstər Azərbaycan futbolunu, istər Avropa futbolunu. Məşqlər də dayandım. Online məşqlər, bilmirəm nə qədər keyfiyyət verir, vermir. Bu, siz daha yaxşı bilərsiniz. Vermir. Özümüzü aldatmaqdır da online futbol. Qismən. Yaxşı, bəs ümid eləyək ki, bu bəla gedəcək də. Bu bəla gedəndən sonra futbolçuların adaptasiya dövrü çox çəkər. Yoxsa futbolçudan asılıdır? Yox, ilk növbədə vaxt azdır. 8 oyunumuz qalıb, elə deməyim. 8 oyunumuz qalıb, yəni 2-3 gündən bir oyun keçirilməlidir. Əgər indi start verilsə, məsələn, 2 həftə vaxt verilsə ki, hazırlaşın, 2 həftədən sonra oyun başlayır, ilk oyun olacaq. Yəni onda 2-3 gündən bir oyundur, biraz çətin məsələdir. 2 həftəyə də inanmıram ki, düşünmürəm ki, heç hansısa futbolçu 100% performans çıxsın. Yığar məsələn 50%, maksimum 60%. Çətindir. Əgər müdaxilə edə bilərəm. Buyur, estağfurullah. Mən biraz ilk dəfə də verişim. Yox, estağfurullah. Bir məqama da toxunum ki, burada indi Cavid sözünü təsdiqlər. Mən heç vaxt futbolda oynamamışam. Amma yüklənmə olacaq və zədə ehtimalı var. Bu çox ciddi məsələ olacaq. Çünki həlləci mərhələdir. Hamı Avropaya can atır. Bizdə bir 8 komanda hamısı az qaldı mən çempion olmaq istəyirəm. Hamı Avropaya getmək istəyirəm. Amma bu mümkün deyil. Bizdə 4 dənə yer verilir. Və hamı da can atacaq. Və bu məqamda baş məşqçilərin qayğılandıran bir məqam olacaq. Skamyanın onsuz da çoxunda. Düzdür, skamya var amma kəmiyyət keyfiyyət söhbəti varsa gəl razılaşaq. Yüklənmələr olacaq. Ona görə də fikir verin hər bir baş məşqçi. Mətbuatı yəqin ki, izləyirsiniz. Amma heç olmasa 2 həftə deyən yoxdur. 3 həftə hətta 1 ayda deyən bu 2-3 həftə arası deyirlər. Amma nəzərə alaq ki, avqustun əvvəli UEFA da tövsiyə edir ki, avqustun ilk 10 günündə qurtarmaq lazımdır. Bunun üçün də biz heç olmasa iyunda məşqə başlamalıq. İyunun harca 20-si civarında biz oyuna başlamalıq ki, 8 turu keçirməli və sonra da kubok maçları var. Həmin Cavid üçün maraqlıdır. Çünki Zirə yarı finaldadır. Avropada özü Qəbələ ilə 2 dənə elə bir amansız duel olacaq. Çünki ikisi də daha çox kuboka bəlkə də göz dikirlər. 2 dənə maç olacaq. Zirədə və Qəbələdə və üstəlik də final maçı var. Yəni bunları da keçirmək lazımdır. Çoxdur suallarım. Həqiqətən çoxdur Cavid Hüseynov suallarım. Amma rubrikamızın vaxtı gəlib çatıb. Öncə mənə Cavid Hüseynov desin ki, intuisiyası nə qədər güclüdür, yoxsa nələrsə hiss eləmək bu öncə belə bir şeyləri heç vaxt var mı fərqinə? Baxır harada intuisiyam işə düşür. Bax elə burada, bugünkü yarışımızda. Burada rubrikanızı bilmirəm axı. Yani, rubrika intuisiya rubrikasıdır. 5 yaxın 5 şəxsin adını çəkəcəm. Onlardan birini xahiş eləmişəm, xəttə qoşmuşuq. Zəng gələcək. Hal-hazırda xəttədir o şəxs. İndi məsəl variantları da verəcəm. Siz intuisiyanıza güvənib o şəxslərdən birini seçəcəksiniz. Bu rubrikada yalnız 5 şəxs qalib gəlib, digərləri isə məğlub olub. Deməli, Anar Nəzirov, Rasim Ramaldanov, Elvin Məmmədov, Kamran Ağayev, yoxsa Ağabalar Ramazanov əlavələrimdə var. Bu 5 şəxsdən biri xəttədir. Ən az ehtimalı kimə verirsiniz olmağını? Ən az ehtimalı... Kamran, Ağabal, Kamran niyə? Nə bilim, yoxdur, iti barada. Bəlkə biz mehmanı sizə qovuşduran kimi onu da tapıb çıxartmışıq. Ola bilər, inşallah. Anar Nəzirov, Rasim Ramaldanov, Elvin Məmmədov, Kamran və Ağabala. Kamranı çıxardaq siyahdan. Tamam. Ağabala, Elvin, Anar yoxsa Rasim? Dördü də ola bilər. Mən deyə bilərəm. Köməkli edə bilərsiniz. Mənə deyək ki, Anar Nəzirov. Anar Nəzirovdur xəttə. Bu, mehmanın öz subyektiv fikridir. Mən intuisiyada iştirak edəm, tamam. Rubrikada deyə bilərəm. Aha, problem yoxdur. Sizə qaydacıydım mən. Cavid, mənə gəlir ki, bu... Anar Elvin... Elvin Məmmədovdur yəqin. Ağabala, Anar Elvin, yoxsa Rasim? Elvin. Ağabala, niyə görə ən az ehtimal olunan ağabala? Yox, mən Elvin Ağabalan arasında sözünüzü qalmışsın. Doğrudan. Niyə qardaş, sən Anar Nəzirova tərəfə heç baxmırsan?
Çünkü o biraz uzaqdadır, qaxtadır. Qaxtadır, telefondan qoşurum. Qapın o tərəfində deyin ki. Ondan zarafatım. Anar qaxtın havasını alıb, bu dəqiqə şirk-şirə dönüb. Dağlara çıxır. Dağlarda? Dağlardadır. Onun da biraz şey var. Efirdə bilməm. Tamam, yox, tamam, yox. Anar Nəzirov, Rasim Romandanov, Elvin Məmmədov, Ağabalar Amasanov. Kəmranı çıxartdıq. Son qərarınız? Mən Elvin deyirəm. Məmmədov. Rasimə niyə yaxın getmədiniz? Rasim biraz ünsiyyətcil deyil, bəlkə çəkinər danışmağa. Elvin, qəbul edeyim. Amma mehman anar dedi. Bəlkə dəyişəsiz fikir bizi. Ola ki, dostluğa münasib edirsiniz, mən bilirəm ki, anarla cavabinlə hətta ailəvi dostlar. Hə, yox, yo, adlarını çəkdilərin hamısından çox yaxınam. Yəni, ayrımıram. Qəbul edirəm. Rasimlə də yaxın dostu. Ağabalan bilmirəm, yəni o dərəcədə ki. Cavab qəbul olunsun. Olunsun. Çox istədim, çox. Amma dedi ki, yox, yox. Anar qaxtadır. Kamran uzaqdadır. Və s. və ilaxır. Xəttədir. Özü, səbəbkarın özü, Cavit Hüseynov, alo dinən mən xətti açım əz qardaşım. Alo dinən. Alo. Alo, salamu aleykum. Kimlə danışırıq, bəy? Elvin Məmmədov. Xoş gəlib, səfa gətirib Elvin Məmmədov. Necəsiz? Proqramımızda bir dəfə qonaq da olmuşsunuz, səhv eləmirəmsə, Ayxan Abbasovla. Düz yadım da qalıb, görürsünüz. Cavidi tapıb gətirmişik proqramımıza. Cavid, mən təbrik edirəm birinci Cavidi. Bir də mehmanı salamlayıram. Cavid, mənim dostum, qardaşım. Biz birbirimizdən aləvi çox yaxınıq. Onun yerə Cavidi təbrik edirəm ki, düz tapdı. Niyə bəzi adamlar Cavidi özünə razı kimi qələmə alır? Amma mən onu neçə gündür tanıyıram. Çox səmimi bir insandır. Ulan, mən yəni, illər boyu tanıyıram da, yəni deyək ki, 17 yaşdan bir-birimizi tanıyırıq. Yəni, mənə görə elə deyilir, yəni mənə görə çox sadəli, ailədanlı, yəni dostluq. Tək onun sağ əli Mirabdolu Abbasovların başına olsun. Yaxşı, deyin mənə zəhmət olmasa, karantin günlərində nə edirsiniz? Koronavirus sizə hansı psixoloji təsirləri göstərir? Ola, karantin günləri bağdayam, ailəm öndə yerdə. Yəni, biraz özü burada məşq edirik. Sırağa gün qonaq idi onlarda. Sırağa gün onlarda qonaq idi. Elədir. Elvin, de görün mənə zəhmət olmasa, ola bilməz ki, illərdir də məktəb vaxtından tanışsın, hə bir-birimizi? Yoxsa necə? Yox, 17 yaşlı. Neçə yaşdan? 17. 17 yaşdan tanıyırsınız bir-birimizi. Yoxdur, yəni, Cavidin bir dənə hansısa bir mənfi xüsusiyyətdir ki, yəni, bu, məsələn, bu xüsusiyyətini bəyənmirsən, sevmirsən. Yoxsa, maşallah, saçdan dırnağa hamısı üst düzeydədir. Yox, hər kəsin bir eyibi var. Yox, eyib yox, sadəcə olaraq bu yanaşması sənin xoşuma gəlmir. Yəni, bu... Yəni, mən nətədir, yəni, biz, daha doğrusu o da, mən də, birbirimizdən qarşılıq görmədən, yəni... Dostluq eləyirsiniz. Məsələn, mən, bir gün mən deyək ki, Davidlə danışdım, David mənə 500 zəng eləməsə, 10 zəng eləməsə, və yaxud da mən ona incəsi deyiləm, yəni, qərfdə olasan, sən yad edəsin, hər hansı bir... Sırf o deyək ki, hər gün danışasan, amma bir-birinin arxasından qeybət edin. Cavidin mən çox maraqlı bir insan olduğunu onun telefonu rəhbərindəki dostlarının adlarını yazılmasında gördüm. Həqiqət. Amma yox, siz şükürlüydünüz. Yəni, siz də necə var idi, elə idi. Elvin Məmmədov. Amma valla, mən həqiqətən onu da bildim ki, yox, yəni, bu qardaş çox səmimidir və maraqlı bir proqram bizi gözləyir. Elvin, dərin təşəkkürümü bildirirəm sizə. Çox sağ olun, mən də sizə təbrik edirəm. Allah sizin dostluğunuzu çox görməsin, qarşıdan gələn Ramazan bayramınız mübarək olsun. Amin, amin, çox sağ olun, sizin ədəyi proqramınızda olurlar. Cavidə, nəsə sözün, tapşırığın, elə canlı efirdir, nəsə istəyə bilərsənsə, tapşıra bilərsənsə, buyur. Can sağ olun, uzun ömür. Təşəkkürlər, bir də təyirəm. Yox, intusiyası düz çıxdı. Nəyəmə? Hə, dostlar. Yəni, həqiqətən Elvinlə...
Suallarım çoktu Cavide. Bilmiyorum hardan başlayayım. 596-71-04 şehir telefonuna hal-hazırda Elvin Məmmədov qoşulmuşdu. Çok teşekkürler. Deməli Cavid Hüseynov, yəni bugün Azərbaycan çempionatının səviyyəsinin artması, stadiona azərkeşlərin gəlməsi, yaxşı transferlərin olması üçün bu proseslər olmalıdır ki, eyni zamanda Azərbaycan millisində daha yaxşı günə çıxsın. Düzdür mü? Yoxsa tamamilə... Yox, Azərbaycan millisi üçün deyənmərəm. Azərbaycan millisi nəticə verməsi üçün gərək, yenə deyirəm, uşaq futbolundan, yəni uşaqları... Hə, qolları çırmalamaq lazımdır. Legioner həyatı yaşatdırasan, yəni hansısa xarici ölkələrdə, Avropa ölkələrində, yəni inkişafları üçün gərək göndərəsən uşaqları. Niyə bəs bizim futbolçularımızın bəziləri ona görə legioner həyatı sürmür ki, deyir, mən ailəm üçün darıxmışam, futbolçu sansa bunu gözə almalısan? İnanmıram, yəni elə bir kimsə, hansı futbolçu belə bir şey deyir, ailəm üçün darıxmışam və yaxud da, yox, bunun əlaqəlidir. Aha, nədir bəs səbəbi? Səbəbi çox ola bilər, o ehtiyatlar çox qala bilər, getdiyi məsəl üçün hansısa legioner həyatı yaşayırsa, hansısa futbolçu həmən komandada, yəni, necə deyim, ehtiyatda qaldığı üçün ola bilər və yaxud da hansısa nəsə onu qanə eləmədiyi üçün ola bilər. Amma darıxması üçün inanmıram. Ha. Yaxşı, futbolda belə bir sual versəm sizə, Cavid Hüseynov gördü, hansını seçərsiniz? Haqsızlığı daha çox görürsünüz, bacarıqsızların bacarıqlarından daha çox dəyər verilməsini görürsünüz, yoxsa pul və kiminsə nəyinsə hesabına performansı olmayanların ön planda olduğunu görürsünüz? Necə ümumiyyətlə bu ayrı bərabərliyi necə birləşdirə bilərik? Hansı fikriniz var? Bu üçündən biri hansı daha sizə yaxındır variant olaraq? Daha çox nəyi gördünüz futbolda? Ümumiyyətcə, yəni sözün düzü bu sadalalı uzun heç birisi. Heç biri. Yəni müəyyən görmüşəm, haradasa müəyyən faiz, o da çox az faiz ola bilər ki, məsəl üçün, kimsə bir haqda biz efirdən qabaq söhbət edirik 5-10 dəqiqə, yəni öz aramızda. Yəni indiki vəziyyətdə o tapşırıqla gəlib futbol oynayan və yaxud da tapşırıqla harası milli komandaya, yəni belə şeylər yoxdur. Yoxdur. Yəni çünki meydana çıxanda, yəni sən futbolu oynamalısan. Yəni o performansı, bu necə deyim, o formanı sərgiləməlisən ki, sən ikinci oyunda sastava qoysunlar, yəni ilk 11-liyə qoysunlar. Yəni belə bir düşünmürəm indiki halda, yəni bu illərdə artıq belə şeylər unudulub, yəni kiminsə dayda şotuna deyim. Mən şəxsən özümə də o qədər deyirlər, məsəl üçün, hansısa milli oyundan sonra deyirlər ki, məsəl üçün, Cavidi kimsə tapşırır, Cavidi kimsə nəyinir, hər dəfə hansısa məhci, milliyə yeni məhci gələndə Cavidi çağırır milli komandaya. Yəni belə şeylər çox danışırlar. Yəni artıq sözsüz öyrəşmişəm. Yaxşı, amma bunu daha da qabartmaq istəmirəm. Sadəcə olaraq Əfran İsmayılovun da bu barədə mən efirdə məlumat verəndə şoka düşdü. Bir neçə ay bundan öncə bir valideyn zəng elədi efirimizə, canlı efirimizə. Biz də açıqdır, efirə qoşula bilərlər. Valideyn söylədi ki, həqiqətən söyləyirəm, mənim öz övladım olduğuna görə, neçə-neçə məşqçiləri, futbolçuları da gətirib göstərə bilərəm ki, mənim övladım çox istedadlıdır, amma buna baxmayaraq, mən öz övladımı futbola, problem yoxdur, bazen adını çəkə bilərim, o seyfi də həmin gün dəfələrcə səsləndi, mən sadəcə olaraq imkanım daha aşağı səviyyədədir deyənə mənim oğluma bazada çox diqqət qayğı azdır, amma kimisi uşağı Porsche-də düşürsə, nə bilim, daha bağlı maşında Lamborghini-də düşürsə, onun uşağı istedadlı olmasa da belə ona daha çox diqqət, daha çox qayğı var. O zaman biz bu gedişatları gördüyümüz halda Azərbaycan futbolunun inkişafından, gələcək inkişafından söhbət aça bilərik? Bilirsiniz, əlbəttə ki, elə uşaqlar da olacaq. Yəni bugün günümüzdə, çünki bizim dövrümüzdə elə, çünki 85-90% deyək ki, çox aşağı səviyyədə yaşayırdı insanlar. Amma bugünkü günümüzdə, yəni hamı, yəni, dedim, avtobusuna heç məşqə gələn yoxdur. Hamı maşınlarla gəlir də, belə deyək. Amma biz o vaxt avtobusdan qaçırdıq ki, pul verməyə, yəni arxa qapısından, yəni belə şeylərlə, yəni futbola gəlmişik. Futbol həmən bizim vaxtımızda, biz məşğul olanda pul, para yox idi.
biz sevgimizle gelmişti. Ama indiki durumda valideynler görür ki futbolda mesela idmanda böyük pul var mesela. Başlayırlar öz uşaqlarını futbola yönetmeye məcbur şekilde eləsi olur. Mesela hakikaten de uşağın isteği var, sevgisi var futbola, o elə gəlir. Yani bir şey var da, ne oldu olsun istedadlı futbolcu, yani bu komandada da olmasa, gedib özünü başka komanda tapsa da orada çıxır. Yani onun elə bir şey axırı gəlir. Futbolcu kimi yetişməsində, sabah profesyonel komandada oynamasında, yani onun qabağını heç nə ala bilmir. Təcrübədən mən belə götürürüm. Yoxsa yani bu siz dediğiniz o Porsche'dan düşüb maşınla mesela məşqə gəlib sonra da evə gedib nə bilim. Yani belə şeyler olur. Yani onu da qabağa heç alma mümkün olmayacaq. Olmayacaq. Ay Mehman, bizim futbolumuzun çatışmazlıqları nədədir səncə? Ki mən, daha çox irəliyə bilmirik. Mən bu məqama toxunmaq istəyirəm. Elə bu da paralel onunla bağlıdır. Birinci çox görürəm ki hansısa bir valideyn deyir ki, mənim uşağım bir sizin istedadlıdır. O sözü deyəndə məndə avtomatik fikir formalaşır ki, deməli bu qədər istedadlı deyil. Çünki bizdə valideynlər çox həddən artıq tərəflidir. İkincisi, bizim futbola o qədər istedad, yəni çox deyil ki, deyəsək ki, o qədər Almaniyayıq. Deyirik ki, bu qədər say var, bunlar lazımdır. Biz istedadı çıraqla axtarıq. Yəni, çünki meydanda istedadlı futbolcu oynamalıdır. Bu hansısa bir ofis deyil ki, deyəsən ki, hə, bu adam burada işləyəcək, kağız daşıyacaq, çox iş görməyəcək də belə deyək, hansısa bir formada yola verəcək və bu bir qurumda çalışacaq. Bu meydana çıxan, bu istedadlı olmasa, ayağı top tutmasa bu necə oynaya bilər? Yəni bir anlıq təsəvvür edirsiniz bu necə? Gülməli bir obraz yarana bilər axı. Yəni, bunun mümkün deyil, bu hansısa bir məqamda istedad olacaq və istedada tələbat olacaq. Baş məşqlər sadəcə bizdə biraz seleksiya işlərini genişləndirib axtarmaq lazımdır. Yəni belə deyək, hansısa bir Qaradağda bir maç keçirilir. Əgər mən biz tərəfdə belə loru söz var, ərinmək deyirik. Ərinsəm ki, mən Lökbatana nəyə gedirəm? Yaxud Zirəyə, nə hara, binədə oyunlar keçirilir. Biz çox oynar, onu ora gedib axtarmaq lazımdır. Böyüğa Ağayev, səhvələmsə Cavid Hüseynovun baş məşq, harcə yollar da bəlkə kəsib, tanıyır da Böyüğa Ağayev. Qəbələdə seleksiyası məşqdə, Qəbələ Futbol Akademiyasında. Qəbələ Futbol Akademiyasında razılaşır ki, istedadlar çoxdur. Bu futbolçunun, bu məşqçinin, mən biraz statistikanı daha yaxşı bilirəm deyə, təvəllüdləri bir çox olabilir ki, mən əzbər demirəm. 47 təvəllüddür, 73 yaşı var. Bu insan 73 yaşında bu dəqiqədə gedir liqalar axtarır, hansısa bir oyunçunu gözaltı edib, oradan alır, deyir, gedək Qəbələ ilə müqavilə imzalayaq, mənim oyunçum olsun Qəbələyə, ondan sonra harca icarədə olsun. Ona görə də Qəbələdə fikir versin istedad. Yəni, Qəbələdə Qəbələlilər də var istedad, amma daha çox orada görülən seleks işlərinin nəticəsidir. 73 yaşlı insan deyə bilər ki, mən təqaüddəm, nəyimə lazımdır, durum arada gedir. Bu dəqiqə Bakı stadionlarını Böyüğə Ağayev gəzir, istedadlar axtarır, Qəbələyə onu bəxş edir, Qəbələ də onun bəhrəsini görür. Bəli, bir müddət oldu da fikir versin, Qəbələ də maliyyə durumda fərqli oldu. Futbolçular getdi. Amma həmin yetişənlər var idi. Bəhlu, akademiya bir neçə futbolçu var ki, bu dəqiqədə Qəbələdə oynayırlar. Cavid də razılaşar ki, hansısa bir döyüşkən komanda yaradıblar. Həmin lider Qarabağdan da ilk hal olan komandadır. Qarabağ 7 oyuna 7 qələbə idi. Ana 7 oyuna 7 qələbə idi. 8-ci turda Qəbələ Qismət Aliyev. Bəli. Qəbələ Cavidin də komanda yoldaşı Qəbələdə uzun müddət olub orada. Uzun müddət olub. 96 təvəllüddür. İndi 24 yaşı var. Uzun müddət olub. Hansısa bir təcrübə yığıb. Bu futbolçu indi Milanın qapıçısı var. Asmir Bogovic ona gol vurdu. Nə baxsa yaşdaşanda fəxr eləyə bilər ki, bəli Bogovic var, Milanın qapıçısı. Mən ona gol vuran ilk Azərbaycanlı olmuşam. İlk legioner isə Cavidin komanda yoldaşıdır. Xulis Sezar vurmuş. Yəni statistika üçün məlumat verir. Yəni belə bir məqamlar var ki, sadəcə istedadları yığıb seleks işlərini daha yaxşı coğrafiyanı genişləndirib və gələcəkdə bəhrəsini görmək lazımdır. Çünki maddi durum fərqli ola bilər. Sabah maddi durum zərifləyə bilər. Maddi durum zərifləyəndə baxmaq lazımdır ki, akademiyamda kim var? Onlarla olub. Görürsünüz, Qəbələ dağılmadı. Yəni komanda olaraq yenə də qalır. Ölkə kubokunda da yarı finala çıxır. Cavid Hüseynov, indi söhbət bunu Zirə üzərində demirəm. Bura mən Sabahı da əlavə eləyə bilərəm. Baxmayaraq ki, təzə yaradılıb, Səbaylı da əlavə eləyə bilərəm. Sumqayıtı və bir çox klublara əlavə eləyərəm. Qarabağ və Neftçinin çıxmaq şərti ilə. Nəzərə alaq ki, ikinci və üçüncü yer tutan komandalar və kuboku götürən komandalar Avroliqaya gedir. Yaxşı, ardıcıl 3 dəfə, 5 dəfə, 10 dəfə fərqi yoxdur. İkinci, üçüncü yer tutub və ya da kubokda qalib olub. Hansı bir yollasa Avropaya gedirsə komanda,
bir mərhələ keçir və yaxud da keçə bilmirsə, ondan daha çoxunu bacara bilmirsə, hər bu hadisə təkrarlanırsa, o zaman bu komandalı yalnız çempionat üçün oynayır. Axı, hədəf olmalıdır. Sözünüzü düz vuruladınız. Aslında eğer mesela çempionat başlayanda her bir klubun strategiyası olmalıdır. Strategiyası olmalıdır ve ne uğrunda oynadığını bilmeli. Çünkü bu heyetle bağlı olabilir, heyete cəlb olunan futbolçular da olabilir, məşqçisi olabilir, ümumiyyətlə klubun hazırlığından söhbət gedir. Yani ben onu deyənmərəm sözün düzü, yani fikirlərin deyənmərəm. Məsəl üçün, çempionatı üçüncü yerdə, ikinci yerdə qutardın, Avroliqaya gedirsən, Avroliqada sənin niyyətin nədir? Yəni, həmin o klub rəhbərliyin deyim, klubun deyim, yəni olan niyyətin bilə bilmərəm. Əslində elə olmalıdır ki, sən Avroliqaya getdiyi biləndə artıq 3-4 dənə yaxşı, daha üstün legioner, daha məsəl üçün yerli də ola bilər, legioner də ola bilər, əsas legionerlərə üstünlük verirlər. Yəni Avroliqa üçün transferlər eləməlisən. Çünki orada da nəticə vermək üçün. Məsəl üçün mən yadımdadır, Qəbələnin heyətində olanda neçə qəbilədə çıxış elədi? Sıfırdan mənim statistikan səhvəndən dolayı 2014-cü il yayında gəldi. 4 ya 5 il. 2014. Avropada çıxanda var idin sən. Yani yanında, düzdürmü? Qrupa. Bəli, çıxmışdı. Qrupa düşdüz. Yəni, ümumiyyətlə, Avroliqa qrupuna iştirak etməyin özündə başqa. Futbolçular da artıq həvəslənir. Mən birinci mərhələdə yox, artıq qrupda oynayıram. Sözün düzü bilirsiniz nətər oldu. Qəbələ ilk dəfə idi. Rasmiş, Qırqar üçün. Rəhbəri altında oynayırdıq. Tiflisdə oynayırdıq. İlk oyunumuz Tiflisdə oldu. Yəni oyunu da çox bərbad oynadıq. Düzdür, bir iki dənə şanslarımız oldu, amma Tiflis komandası bizdən daha qat-qat daha yaxşı oynayırdı. Elə oldu ki, hesab 2-1 qutardı. Elə mi? 2-1 qutardı. Hə, 2-1 qutardı. Uduzduq, gəldik. Orada da ilk qolu mən vurmuşdum. Qəbələnin ilk tarixində idi. Avroliqada ilk tarixi keçmişdi orada. Hə. Amma evdə artıq tamam başqa oyun oynadıq. Yəni o fərqli hisslər idi. Evdə amma 2-0 udduğumuza görə, 2-0 hesabı udduğumuza görə növbəti mərhələ. Növbəti mərhələ. Serb klubu idi sonra deyəsən. Yoxsa yox? Serb klubu idi. Çikariski idi. Orada da yaxşı bir nəticə yox idi. Burada gəldi uddu səhv eləmirəm. Orada da 2-0 məğlub oldu. Oldu gəldi burada 2-0 uddu. Sergeyev qəbul elədi. 2-0 düzdürmü? Sonra Lille-dən düşdüz yoxsa mən qaldı. Sonra məşhur Kipr'də. Apollon. Onu da məğlub elədiniz. 4-cü mərhələ Panathinaikos idi. Yoxsa yox? Bəli. Panathinaikos idi. Artıq onda mən yox idim. Yox idiniz onda siz. Aha. Və əziz dostlar, mən istəyərdim nə qədər ki vaxtımız var, rubrikanın birini seçək. Hər ikiniz bu barədə cavab verə bilərsiniz. 3 variant təqdim edəcəm, birini seçəcəksiniz. Cavid Hüseynovla başlayaq. İnsanı daha çox pul dəyişir, vəzifə yoxsa insan dəyişmir? Yaxşı insan, düşüncəli insan, əqidəsi olan insan dəyişmir, amma düşünürəm ki, günümüzdə pul dəyişir. Pul dəyişir. Evet. Süleymanov. Süleymanov. Vəzifə də dəyişir. Vəzifə dəyişir. Çempionlar Liqasının finalında çıxış etmək, Dünya Çempionatının finalında çıxış etmək, yoxsa Avropa Çempionatının finalında çıxış etmək. Dünən Vüqar Nadirov Çempionlar Liqasını seçdi. Siz nə seçirsiniz, Cavid Hüseynov? Mən də Çempionlar Liqasını seçərəm nəyə görə? Nəyə görə? Çempionlar Liqasının himni gələndə tükrərəm. Lərzəyə gəlir insan. Həqiqətən tükrərəm. Biz öz himnimizi o meydançaya çıxanda onda adamın tükrəri biz olur. Bir də bu Çempionlar Liqasının himni gələndə. İndi jurnalist idi, bəs futbolçu olsaydı, əgər mehmanasını çəkərdi? Çempionlar Liqasının xüsusi bir tam razıyam, amma Dünya Çempionatı finalı düzdür, olimpiya idman növlərində bilirsiniz də, olimpiya çempionluğu zirvə nöqtəsi sayılır. Halbuki ki, futbol olimpiya çempionluğu sayılmır. Məsələn, bilməyənlərə deyim ki, Lionel Messi
Pekin Olimpiyatası'nın galibi olup 2008'de de 21 yaşında ama hiç yada düşmür. Neler yada düşür? Şampiyon Ligası'nın galibi. Daha mı da deyir ki Messi'nin koleksiyasında bir tane mükafat çatmır. Dünya şampiyonluğu. Mənim ki o olmayacak. Çünkü artık o futbolçunun 37 yaşı, 33 yaşı var. Üzülürüm. Növbəti dünya şampiyonluğu. Yani şansı var idi bildiğiniz kimi Almanya finalda yıldılar sonunda. Yani dünya şampiyonluğu məncə futbolçu için o zirvədir. Everest zirvəsi. İtirmişəm pulumu, telefonumu yoxsa bu vaxta qədər mən heç nə itirməmişəm? Yok, itirmişim. Pulumu da itirmişim. Ne kadar daha çok pul itirmişsiniz? O yadıma geldi. Çok olmaz ama, oğlum. Telefonumu itirdiğim yadıma geldi. Bahalı markaydı yoksa prasit telefonuydu? iPhone 7'ydi. iPhone. 10, 7'nin yaxşı vaxtlarında da yəqin ki. Düzdür mü? O kadar üstünde verirəm ama yani, çeşitlerin stadyondaydı. Ha. Maç seyredirdim. İtirmişsən yoksa uğurluyumla? Yok, gedende önce baktım ki yoktu. Yoktu. Mühman, telefonu da pulu yoksa hiç itirmemişsən? Yok, belə deyim. Telefon hiç vakit itirmemişim. Çok maraqlıdır ki. Yani, həmişe telefon üstünde olur. Mən itirmişim ama. Aha. Pul, bahalı da... çok məbləğ itirmişsən. Almamışım çünkü biz futbolçu da öyle dedik. Çok kazanmırıq bu bir. Hediye olunmuşdu mənə. Onu da itirdin. Onu da içinde pul itirdim. İtirdin. Ama Cavid demedi, ne kadar pul itirir? İndi yadıma. 1000 manat? Yok. Bulvarda... Gezende. Gezende, skamyanın üstünde kaldı. Durup gedende. Pul qabı. Kaydanda gördüm ki pul qabı yerindedir ama... Pul yoktu. İçindeki, hə. Ne kadar idi içinde? 300 ya 400 dollar idi. Dollar? Hə. Ha, bu dolların dolar vaxtı idi, yoksa 78 idi dollar? Yok, təzəlic olub bahçı. Təzəlic olub. Dolar dəşi. Mən taksit etirmişəm. Çin'de harcı 300-400 manat pul var idi, yani jurnalistin büyük puldu ve təsəvvür etsiniz necə itirmişim. Saytımızın bir yaşı tamam olurdu, Bakı Olimpiyasında tədbiriydi. Mən itirmişim, elə bir vəziyyətdə mən tədbirə gəlmişim. Bir anda təsəvvür etsiniz, insan istər-istəməz dilxorçuluq olur. Və oradakı APAV'a çox futbol adamları vardı, yani biz keçirdik. O APAV'a məni inandırsız pulu tam unutdurdu. Ziddiyyətli olacaq bu sualım, amma birini seçməlisiniz. Bu dəfə mehmandan başlayaq. Azərbaycan futbolu 5 ilə, 15 ilə yoxsa 25 ilə düzələr? Mən 2000 adamım, ona görə 5 il deyəcəm. Cavid? Çox sətin sualdı. 5 ilə 10 ilə 25. 5, 15, 25. Yani düzəlməyin nə mənada deyirsiniz? Yəni futbolçularımız bizim komandalara baxanda həm zövq alacaq, həm də nəticələrdən sevinəcək. Siz Qarabağa baxanda zövq almırsınız. Yox, yəni tək Qarabağla iş bitmir ki, bura milli futbolu daxildir. Yox, elə oyunlarımız olur həqiqətən də. Nə bilim valla, istərdim ki, yaxın gələcək olsun, 5 il olsun. 5 il. İspanya çempiyatına baxmaq, İtaliya çempiyatına baxmaq, yoxsa İngiltərə çempiyatına baxmaq, Cavid? İtalya ilə Almanya çempiyonuna heç baxmıram. Yəni çox azlığım gəlir. İspaniyaya çox üstünlük tuturam. Sonra da İngiltərə. Mehman, İspaniyada Real Barcelona'dan başqa ya Atletico da var. Yəni İspaniya biraz təbəqələşmə var. 3-4 komanda olur. Ona görə mən İspaniyanı çox zövq almıram. İtaliya nisbətən yaxşıdır, amma İngiltərədə birincisi azar keç. Tribunalar stadiona yaxındır və lider də hətta son pillədə gedən komanda ilə maçı bitirəyə bilər. O intriqa var. Ona görə İngiltərə üstündür. Cavid, yaxşı günün dostu çox olur. Pis günün dostu çox olur, yoxsa dost yoxdur? Yox. Dost var, amma çox azdır. Həqiqətən azdır. Niyə görə azdır? Yəni dostluq eləməyi bacarmırıq millət olaraq, yoxsa necə? Yoxsa nələrə üstünlük veririk dostluq eləyəndə? Dostluğu başqa deyil fikirləşirik, başqa bir fikirləşirik ki, dostluq nədənsə asılıdır. Amma dost təmənnasız bir şeydir. Yəni, kimsə məni adıma və yaxud tutduğum mövqəyə görə dostluq eləyəcəksə mənə, ondan sevməsin. Ronaldo, Messi yoxsa mənim öz bəyəndiyim futbolçu var? İlk olarak Maradona, sonra Ronaldo. Maradona Pele deyəndə onu sən Maradona seçirsən. Maradona, biz iki qardaş, yəni ömür boyu Maradona demiş. Hansı daha yaxşıdır? Saatlarla ucu bucağı bilinməyən tıxacda qalmaq, yolda maşının xarab olması, yoxsa yolda maşının benzinli qutarması? Hansı toy gediləsidir? Benzin qutarması. Benzinli qutarması. Kimsə gəlir ki, maşını benzin vuracaq.
Özünü düşür geri taksiyonu gelsin. Ha, o da olabilir. Aha. Başımıza geldi. Gelip başıma. Nece onu tarazlayabilmemiştin be? Biraz ben tembelliği var hem de biraz. İndi vurarım, indi vurarım. İleye de iliştim dağıldım ki. Taksiyonu gidesin. Koro... Aha. İş defa olup, bir defa olup. Aha. Koronavirüs Cavide bu variantlardan birini seçeceksiniz. Gelirine təsir elədi. Daha sonra istirahətinə təsir elədi. Yaxşı istirahət eləmək üçün bir imkan daha doğrusu yarattı. Yoxsa korona morona bilmirəm. Yox, təsir elədi. Həm gəlirə təsir elədi. Yaxşı, indi futbolçulara indi yaxşı bu sualı yadıma saldım, qoy verim. İndi futbolçuları maaş vermirlər də, yəni oynamadıqlarına görə. Yox, verirlər verməyinə. Amma az verirlər. Futbolda sıxıntılar var. Yəni bugün, məsəl üçün, mən də bir futbolçu olsam, siz də hal-hazırda futbolçusunuz da, oynamadığınız ayların maaşını alırsınız. Yoxsa deyirlər korona görə vermirik. Yox, kontraktımız var. Axı Cavidin günahı deyil ki, bu yani oynayabilmir. Tamam. Judo, taekwondo, güləş? Judo. Niyə? Nicat Xəlizadəyə görə? Nicatla, ondan da başqa. Yəni, sözün düzü istəyir, həvəsim çoxdur judoya qarşı. Futbolçu olmasan, judoçu olacaqdın? İstəyirdim judoçu olum. Haa, nə idi futbolçu? Haa, bunu saytları yazacaq. Bunu zahitlere yazacak. Səhər duracaq, oxuyacaq ki, tamam başqa şeylər. Yatmaq, futbola baxmaq, yoxsa musiqi dinləmək? Yatmaq, futbola baxmaq. Musiqi dinləmək. İmkan tapan kimi yatmaq. Yatmaq. Ferrari, Porsche yoxsa Bugatti? Uşaqlıqdan arzım olub ki, Ferrari. Hətta uşaqlıqda elə olub ki, xala olanlarım, dayı olanlarımın yanında bu sözü demişdim. Aha. Futbola inkişaf edən vaxtlarda milli komanda, 19 yaşda milli komandaya cəlb olundum. Yəni o vaxtlarda hər dəfə də xala oğlu mənə deyir ki, asıl-asıl həyatı, arzu həyata keçirə bilərsən, amma artıq düşünürəm mümkündür. İstəsən olar, amma artıq fikir başqa. Nə Ceylənə qatıldı? Eyyub Yaqubov, Tünzalə Ağayeva yoxsa Mir Yusif? Eyyub Yaqubov. Qadınlar arasında tenis yarışına baxmaq, voleybol yarışına baxmaq, yoxsa üzgüçülük yarışına baxmaq? Niyə görə? Bəlkə. Bəlkə o. Amma əslində heç içindən də anlayışım yoxdur. Soslu tenis də maram var. Yox, tamam. Bildim, anladım sizin sualınızı. Amma tenis deyil. Tenis. İndi mənim bir məsələ də qaldı, fikrim. Qov bunu bir balcı da qurcalayayım. Bəzi şəhərləri bəlkə imkan da yaradacaq, bilmirəm, amma yaratmaq anlamında deyil niyyətim. Futboldan baş verənlərdən diksinirsən, diksindinmi deyənə futbola gəlməkdənsə judonu seçirsən, yoxsa necə? Yəni, onu bir balcı da çıxlandıraq. Yox, sözün düzü bir süt necədir. Mənim bütün Allah bütün balları sağlasın. Amin. Mənim bir oğlum var. Yəni, istərdim ki, judo ilə məşğul olsun. Aha. Amma əslində... Özü futbolu səhv-səhv qoymayasın, yoxsa deyəcəksən judo? Yox, əlbəttə ki, özünün seçimi olacaq. Aha. Yəni, seçim özünündür, yəni mən buna mani ola bilmərəm. Əlbəttə, istedadı olandan sonra. Aha. Amma yəni, istərdim ki, judoist olsun. Judoist olsun. Hansı idman növünü heç sevmirsən yaxşı? Hansı idman növünü? Sevmirsən. Görəndə televizorda dəyişirsən kanalı. Yəni, ümumiyyət sözün düzə heç futbolu da az baxıram. Haa. Elədir. Sözün düzünü istəmirsən deyim. Yox, düz, təbii ki. Yəni, futbola da az baxıram. Yəni, Çempionlar Liqası İspanya komandaları oynayanda baxıram belə. PlayStation oynamaq bəs? PlayStation sözün... Oynayırdım bu TV-nin layihəsində. Elədir, elədir İstimali kanalında. Oynayırdım, amma yəni bacarmam. Elədir, yaxşı bacarmam. Ayxan Tağzadə qalib gəldi. Hacı Aliyevə məğlub elədi. Öncədən bilirdim ki, Ayxan yaxşı oynayır. Siz kim uduzdunuz? Elə Ayxana? Tofiq Musayev uduzdunuz. Hacı Aliyevdə heç bir oyunda məğlub olmamışdı. Ayxan onu məğlub elədi. Efirin sonunda nə qədər qalıb? 50 saniyə qalıb və mən alqışlar fonunda hər ikinizə dərin təşəkkürümü bildirirəm. Cavid Hüseynov, çox xoş oldu və çox maraqlı həm söhbətsiz. Dərin təşəkkürümü bildirirəm. Ümid edirəm, axırıncı görüşümüz olmayacaq. Təşəkkürlər iştirakinizə görə. Biz də sizə təşəkkür edirik ki, bizi qonaq çağırdınız. Hər zaman belə qal. Ümid edirik ki, maraqlı olun.
Teşekkürler. Suallarımdan başımı şişirtmedim. Mehman Süleymanov, teşekkürler.